Təkrardan salam qoyuram. Dedim ki, əvvəlcədən xəbərin olsun. Bu gün mənim xəbərim olmayıb. Yəni gördüm ki, kolbasa yoxdur evdə. Sabaha əgər yəni kahvaltını 9-10 kimi belə hazırlayasansan, yəni 9 civarı 9'da onsuz açılır ayız bir. Yəni kolbasa yumurta hazırlamaq istəsən, yəni 3 dənə yumurta qalıb orada. O 3-dən də hazırlaya bilərsən. Kalbasa yumurtanı yani kalbasanın orada pul var. O pulu götürüp yani kalbasa alıp gelip de eləsə eləyə bilərsin. Çörək de olmalıdır. Yani görürsem ki azdır falan, az değil ama yani var yani çatarım sizin sabah kahvaltısı için. Görürsen ki yani azdır, yine çörək de alabilirsin. Çalışma alanda da doğrattır, yadından çıkmaz. Dedim ki, eğer kalbasa yumurta eləmək istəsən, saat 9-10 civarı 9'da da belə deyim, ayız bir açılı alıb oradan gətirib pişirib hazırlaya bilərsən. Şeydə yox, əgər nə deyirlər, belə yumurtadan nəsə başqa bir şey hazırlayasınızsa falan, ya da nə bilim, kartof da var orada qara krokun içində divanın yanında. Kartof yumurta eləmək istəyirsənsə, kartof yumurta da yani eləyə bilərsən. Kartof qızardıb yumurta ilə bir üstünə vurub bir şey eləyə bilərsən. Ya necə məsləhətdir, özün necə bilirsən sən de. Belə dedim, yəni xəbərin olsun, məlumatlandırım səni. Gecən xeyrə, Allah rahatlıq versin.